Emektar artist Çingiz Əhmədovun oğlu tanınmış aktyor İbrahim Çingiz bir ayda 10 kilo arıqlayıb. Global Net Publika adlı istinadan xəbər verir ki, bu barədə sənətçi özü Instagramda məlumat yayıb. O, arıqlamasından əvvəl və sonraki halını izləyiciləriylə bölüşüb. Sevgi serialı Samir obrazı 93 kilogram, Bu şəhərdə kimsə yoxdur Cəfər obrazı 83 kilogram. Dostlar arasında bir ay fərq var. Hər layihədə fərqli Hollywoodun Bakıdakı rəsmi distributoru İbrahim Çingiz aktyor bildirib. Qeyd edək ki, İbrahim Çingiz həmkarı Aydan Axundzadə ilə evlidir. Onların bu nikahdan bir qızları var.